Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Lukaşenko SSR-nin yenidən yaradılması planını təsdiqlədi. Lukaşenko SSR-nin diriçədilməsi planını təsdiqləyib. Konkret AZ xəbər verir ki, bu barədə Belarus Prezidenti Aleksandr Lukaşenko Voronej vilayətinin qubernatoru Aleksandr Qusevlə görüşdə deyib. O etiraf edib ki, Minsk və Moskva suveren dövlət ittifaqı qurur, keçmiş SSR-nin digər respublikaları gələcəkdə onlara qoşulmaq istəyə bilər. Minsk və Moskva suveren dövlətlər ittifaqı qurublar, keçmiş SSR-nin digər respublikaları gələcəkdə onlara qoşulmaq istəyə bilər, Belarus prezidenti bildirib. Lukaşenko Putinlə yeni Sovet ittifaqı yaratmaq istəyir və bu ittifaq daha güclü olacaq. Bu ittifaq daha güclü inkişaf etmiş və sabit olacaq deyə Lukaşenko bildirib Erdoğan. Putin bizə güvəndiyini dedi. Ankara'da Rusya ve ABŞ arasında baş tutan məhbus mübadiləsindən dolayı Putin bizlere teşekkürünü bildirdi. Ahraz haber verir ki, bu barədə Türkiye Prezidenti Recep Tayyip Erdoğan deyib. Cənab Putin bize sizlerin bu mövzuda attığı adımları inanırıq, güvenirik dedi deyə Türk lider bildirib.